Salam, hər vaxtınız xeyir dəyərli müştərim. Sizə super bir təklifim var. İkinci mərtəbədə 75 kvadrat, 2 balkonlu, yeri palıd parket, məktəbin küçəsində, məktəblə ara məsafəsi 70-80 metr olar, 95 min manat, qiymət əla, proyekt də super. İndi isə keçirik mətbəximizə. İki balkonumuz var dəyərli müştərilərimiz. Biri mətbəxdəndir, o biri isə yataq otağındandır. Mətbəximiz balkon bağlanıb plastiklə. Qurtuluş Yaşayış Kompleksində Qupça var. Qupça hal-hazırda əlimizdədir. Dəyərli müştərilərimiz, ən gözəl proyektdir. Bu proyekt iki balkonlular, rahat 3 otağa perdelka eləsən, əgər perdelka etmələsiniz, hamısının çöldən pəncərə düşür, pəncərəsi düşür. Bu mənzilimizin girişidir. Koridorumuz genişdir. Buradan böyük paltar şkafı yığa bilərsiniz. Bu da yataq otağımızdır. Maşallah olsun. Evimiz həqiqətən çox səliqəlidir dəyərli müştərilərimiz. Sadəcə çoxdan yaşayış yoxdur. Evdə biraz toz torpaq olub. Yataq otağımızda da balkonumuz var. 6 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 75 kvadrat metr, 95 min start qiymətimizdir. Dövlət ipotekasına tam yararlıdır. Bu da sanitar qovşağımızdır. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş istilik sistemi, sənədləri tam qaydasındadır. Qazımızın da sayğacları quraşdırılıb, yaxın vaxtlarda veriləcək. Qaz verilən kimi dəyərli müştərilərimiz 15-20 min fərq eləyəcək. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.